Mirşahin Ağayevin Real adlı yeni televiziya kanalının açması xəbəri aylardır var. Amma söhbət internet televiziyasından gedirdi. Hətta bir neçə gün öncə Milli Televiziya və Radio Şurasından da məsələyə münasibət bildirərkən deyilmişdir ki, Mirşahin Ağayev yayıma lisensiya almaqdan ötürü bu quruma müraciət etməyib. Yalnız internet televiziyası kimi fəaliyyət göstərəcəksə, bunun üçün lisensiya gərək deyil. Martın 5-də isə qəfil xəbər yayıldı ki, Mirşahinin yeni televiziyası Peyklə yayınlanacaq. Özü də Teleradio Şurası ona müddətsiz lisensiya verib. Martın 5-də Milli Televiziya və Radio Şurasının iclası keçirilib. İclasda Real Təhlil İnformasiya Mərkəzi MMC-nin Peyk yayım üçün lisensiyaya verilməsi barədə müraciətinə baxılıb. Şuranın qərarına əsasən sözü gedən mərkəzdə ixtisaslaşmış kanal kimi Peyk yayım üçün müddətsiz lisensiya verilib. Xəbər bundan ibarət idi. Araşdırmacı jurnalist Xəcə İsmailin ortaya çıxartdığı faktlardan bəlli olur ki, Real TV-yə belə tələsik və müddətsiz lisensiya verilməsinin gerçək səbəbi nə imiş? Yayım üçün lisensiya Real Təhlil İnformasiya Mərkəzinin MMC-yə verilib, direktoru da Mirşahin Ağayevdir. Xədicə İsmail üzə çıxardıb ki, adı çəkilən şirkət cəmi 11 gün əvvəl qeydiyyatdan keçib və kosmik sürətlə lisensiya üçün müraciət edib. Müraciəti dəyərləndirilib və təsdiqlənib. Şirkətin qeydiyyatdan keçdiyi ünvan isə Əhməd Rəzəli küçəsi 19-dur. Həmin ünvanda başqa daha hansı şirkətlər qeydiyyatdan keçib? Modern Group MMC, Centra MMC, Trade Supply MMC, Gözəl Qadın Dünyası MMC, Mega Sığorta MMC, Modernis MMC, Inacon MMC. Bunların əksəriyyəti reyestr üzvümüzə bağlanandan sonra qeydiyyatdan keçirilib. Ona görə kimə məxsus olduğunu bilmirik. Bildiyimiz ikisidir. Modern Group Company və Mega Sığorta. Hər ikisinin təsisçisi Qurbanov Yaşar Feyzoğlu göstərilir. Qurbanov Yaşar Feyzoğlu həm də Ekspres Bankın direktorlar şurasının üzvüdür. Ekspres Bank isə Prezident Əliyevin qızlarına məxsusdur. Təsisçilərdən biri Ador MMC-dir. Həmin şirkət qeydiyyat ünvanı isə Mehriban Leyla və Arzu Əliyevanın vaxtı ilə seçici qeydiyyatında olduğu Səməd Vurğun küçəsi 7 ünvanındadır. İndi aydındır Real TV kimə məxsusdur.